sıxışdırıb burada Milli Məclisdə yatmağa gəlmişsiniz siz. İmkan vermədi şey yataq. Ölkəmiz gündən günə inkişaf eləyir. Analoqu olmayan inkişaf göz qabağındadır. 12 milyon iş yeri açılıb qardaş. Pensiyalar 1 manat 40 qəpik qalxıb. Hansı ölkədə belə inkişaf var? Bu da inkişafdır da, nə istəyirsiniz? Azərbaycan xalqı rahat nəfəs ala bilir, bu bizim inkişafımızdır. Avropa dağılır, Avropa bizə paxıllıq eləyir. Avropa gəlsin bizdən demokratiyanı öyrənsin, bizdən necə insanları şərləmək lazımdır, çox üzr istəyirəm, necə insanların qayğısına qalmaq lazımdır, onu öyrənsin. Avropa gəlsin bizdə seçiciləri necə saxtalaşdırmaq lazımdır, seçiciləri necə düzgün keçirmək lazımdır, onu öyrənsin. İndi yata bilərəm, deyəcəm. Yəni Avropada belə bir lider olmadığına görə onlar da paxıllıq eləyirlər. Ki, niyə Azərbaycanda bu var, bizdə yoxdur. Azərbaycanda çox gözəl bir atalar misal var. Deyir, xoruz banlamamışdı, səhər açılmırdı. Gəlsinlər Azərbaycanın tolerantlığı öyrənsinlər. Gəlsinlər Azərbaycanda mənəvi dəyərləri öyrənsinlər. Gəlsinlər Azərbaycanda seçki sisteminin elə özünü öyrənsinlər. Mən o gün televiziyada baxdım, ürəyim ağrıdı.